Radyo Tiyatro. Tanınmış Türk yazarı Ömer Seyfettin. Bahar ve Kelebekler. Hanım, isterseniz kahvaltıdan sonra sizi bahçeye çıkarım. Biraz hava alın. Lale devrinde, baharın bu çağlarında hava gül kokuyor. Tesevvür edirem kızım. Seni zahmet olmasın. Bir de tekerli sandalyeyle baharın tadını çıkarmak mı olar? O gülleri, çiçekleri bahçede öz ellerinle becerip kokamadan etrini nece bileceksen? Doğru söylüyorsunuz. Öylece sandalyemi büyük ayna bende çıkarsan yeter. Uçsan kelebekler nece? Gördün mü yeşil ki baharda? Elbette, bizim o taraflarda çok görmüşem. Büyük şehirlerde sanki biraz... Büyük şehirlerinde baharı yazı bambaşka olur. Evde otursan görmezsen ki onları. Bağda bagatta uçuşurlar rengarenk çiçekler gibi. Benim hiç ev işlerimden başım ayrılmır ki. Benim aziz mürebbiyem bilmez miyim? Sen olmasan bu evin belə sersehmanı düzeni olar. Teşekkür ederim. Ama bak, indiki cavanlar senin kimi değil. Kış, yaz, fark eləməz. Değişen təbiyyəti hissetmirlər sanki. Halbuki bizim vaxtımızda her birimiz ahəmrüba idik. Əhvalımız da fəsillərə görə dəyişirdi. Bizim Nəcib Qızlar Lisesinin bahçası Bəylərbəyində adlanıydı. Yazın orada açan güllerin, çiçeklerin resmini görmen, etrini duyman gerekirdi. Kahvenizi getirin mi? İlaçlarınızı da sonra atarsınız. Olur valla. O hava özüm elhem kimi geldi mene. Hatırım dedi. Lisenin son sınıfındaydım. Her defa eve dönende mahallede rastlaştığım bir gencin bakışlarının beni uzun zaman müşayet ettiğini hissediyordum. Tüzü bu hem hoşuma gelirdi hem de biraz tedirgin olurdum bununla. Bir bahar bir kış böyle öttü. Çoktandı ki o genci görmürdüm. Tam unutmak üzereyken bir gün gafil çıktı karşıma. Ansızın ovcuma bir kağız parçası tutuşturdu. Ah o günler. O kağız parçasındaki duygular. Nerede? Nerede? Karanlık çökünce sokağınıza, köşede ben varım unutamazsın. O mutlu günler hep gelir aklına. Sen beni ömrünce unutamazsın. Sen beni... İlknur, kızım, sen neden böyle suskunsan? Bu baharın güzelliklerine bir cane kalmak mı olar? Bahçeye çıksana, bayırda bir hava var lokum kimi. Sema, deniz, ağaçlar, çiçekler, sanki sulu boya ile mahir bir fırça ustasının çektiği tablonu seyredirsen.
Ama yok. Yok. Ressam havadaki bu saf, temiz kokunu necə təsvir eləyə bilər? En güzel ressam eser bile aciz kalar bu tablonun önünde. Hele karşı sahildeki o bənövşəyi dağlar. İlk Nur, sen beni dinlemişsin mi? Eşidirəm ay nənə. Yüz ilde o dağları, denizleri yürsen elə. Bilmirəm ne görmüşsən o denizde. Kızım, evvela 100 il değil, cem 97 ildi. Sonra da ki, sen o elindeki qara kutudan başını bir kaldırıp, hem de vere boylansan, belki benim gördüklerimden de güzelini görersen. Ay seni Ayşe Nur nene, bu qara kutu değil nenecan, kitaptı. Ne? Kitap? Ne kitabdı ki o elə? Bu hayattan, təbiyyətdən de mi gözəldi? Ne bileyim, romandı. Oxuyum görüm ne olur. Adı nedir o romanın? Kimin əsəridir? Fransızcadı, tanımazsan. Neden bəhsedir? Heç, hələ ki mətləbi aydın deyil, dolaşıqdı. Ay kızım, bu aydın görünən əsəri qoyub, o qaramat kitabı oxuyursan. Elə olardı. Senin yaşında bizi o çemenliklerden eve yığmaq mı olardı? 19 yaş. Baharın özü demeydi canım. Bu cilveli, gül kokulu bahara bu kadar yad, bigane olmaq mı olar? Bigane değilim. Romandan ayrıla bilmirəm. Söyle canım, o romanda ne yazıblar ki? Bu hayattan, bahardan önedir senin için. Bari adını desene o Fransızca romanın. Desençante. Ne demeydi ki Türkçe? Sevinçten, saadetten mehrum olmuş kadınlar. Kimdi ki onlar? Niye saadetten mehrum olublar? Günahları nedir ki? Biz, Türk kadınları. Aman tanrım. Sen ne danışırsan? Kim deyir onu? Sevinçten, saadetten mehrum kadınlar. Türk kadınları mı? Asla. Türk kadınları hiç vaxt saadetten mehrum olmayıblar. Mehrum olan onu kaleme alanların özleridir. Bir de ki siz, bak indiki nesiller, elə bir sizin üzerinize bütün dünyanın ağırlığı çöküb. Elə yorğun, elə bezgin, elə əzgin görünürsüz ki. Bilirsiniz niye? Niye ay nənə? Ne olur bize? Çünkü siz öz nənələrinize, analarınızı değil, gidip özünüzü əcnəbilərə bənzədirsiniz. Ama biz o kızıl zənciri kırılmağa koymadık. Ne kızıl zəncir, can nənəm? Sen neden bəhs eləyirsən? Biz damarlarımızda axan əsl Türk qanının, əsrlərcə dünyaya mədəniyyət daşıyan əsilzadələrimizin bu torpağa, bu vətənə, onun otuna, çiçəyinə olan tükənməz sevgiyle yaşadıq. Bu bir əmanətdi. Əmanəti qoruduq, adətləri, inancları qoruduq. Qoruduq və sevdik. Sizsə o sevgidən məhrum olanlara uyub, əsl həyatı, gerçəyi görmürsüz. Beyninizi, əxlaqınızı zədəliyən o əcnəbi kitablardan həyat mı öyrənilir? Ayşəgül nənə, məyər siz kitab oxumurdunuz? Oxuyurduq, əlbəttə oxuyurduq. Onda kübar, zəngin ailələr öz övladlarını, xüsusən də qız çocuqlarını mədrəsələrdə, qız liseylərində oxudurdu. Biz de orada Türk diliyle yanaşı ərəbi, fars öyrənirdik. Bax görürsən mi, bəs mənə niyə deyirsən ki, əcnəbi ağlınızı alıb? Bax biz onda əcnəbi dediyim bu şərq dillərini öyrənirdik ki, şərqin söz nəhənglərini, Füzulini, Nəsimini, Nizamini, Mövlanəni oxuyaq. Gerçəkdən mi? İndi sən o oxuduqlarını xatırlayırsan mı?
hatırlamam mı? Değildim ben sana mail, sen ettin aklımı sahil. Mene ten eyleyen gafil, seni görce utanmaz mı? Desene bu gazellere yazılan eserlere neden bile aşıksın canım nenem? Şehir insanın ruhunun gıdasıdır canım benim. Siz ruhunuzu aç saklıyorsunuz. Özünüz yeseniz ne faydası? Özümüz pehriz değil. Hele bu harasıdır. Bizim zamanımızda genç hanımlar ince lisanla, dille danışabilmesi için özünün de şiir yazması zerifliğin nişanesiydi. O zamanlar bir genç hanım için en büyük tarif onun hakkında şair ruhludu, hessastı, edibedi demeleri olardı. Sonralar dev düştü. Ay bu Fransız mürebbiyesidi. Kızımızı onun terbiyesinde büyüdük. Bu İngilizdi, o ne bilim nedi. Odur ki indiki kızlar da onların terbiyesiyle büyüyüp özgeleşir. Ana diline hor bakır. Başka yad medeniyetler size hoş gelir. Onlara benzemek istedikçe özünüzden uzaklaşırsınız. Nenem benim, sen lap bizim qədim Türk tarixi müəllimimiz kimi danışırsan, ya da hocamız sənin kimi söylənir. Yanlış mı deyir? Türk qadınları saadətdən, sevincdən məhrummuş. Gör bu kitablar sizə nəyi tərqin edir. Özləri əsl sevincin, saadətin nə olduğunu duymamış belə. Nədənmiş o, ay Ayşegül hanım? Of, at elindən o kitabı. Yum gözlərini. Bu havanı doyunca ciğərlərinə çək. Sonra o çiçəklərin, güllərin ətrindən bihuş olmuş beyninlə yenidən bax bu baharın möcüzələrinə. Masmavi göydəki o pambıq topası kimi üzən bulutlara, dənizin üzərindəki qağaylara, hələ qanadında çəmənliyin ətrini bağçamıza gətirən kələbəylərə. Yaxşı nənəcan, at deyirsən ataram bir tərəf o kitabı. Heç əlimə dalmaram. Bəs onda tənhalıqdan, sıxıntıdan bağrım çatlayır axı. Heç olmasa o kitablar başımı qatır. Onlarla dinlənirəm, əylənirəm. Hə, bax işdə ondadır da. Sən elə hey oxuyursan, amma əylənmirsən. Kənardan bir o gözəl gözlərini görə bilsəydin, sanki bir kədər buludu, dərd dumanı çöküb o gözlərə. Getdikcə daha çox qapanırsan özünə. Bu nə gəncliydi, nə qirayətdir ki sən onun. Yaxşı, Ayşegül hanım əfəndi, bəs nə buyurursuz? Neyliyim? Yoxsa bütün günü rəfiqələri ilə takılan, orada burada arkadaşları ilə gəzib dolaşan, əylənən gəncləri bəyəndiyini mi deyəcəksən, nənəcan? Xeyr, xeyr. Mən sənin əsl kübar əxlaqından yerdən göyəcən razıyam. Sadəcə sənin yaşının bu bahar çağını belə lal dinməz, etinasız, gözəlliklərə biganə keçirməyi məni məyus edir. Bax, nə ötüb ki, cəm 80 il. O zamanlar bir bilsən, necə məsud, necə qayğısızdır. Məsələ heç də maddiyyətdə deyil. Onda heç də indiki kimi tez-tez dəyişməzdi qızım. Amma fəsillərin dəyişməsi, xüsusən yazın gəlişi, nəinki təbiyyətdə, elimizin
taxça boğçasında da, süpürələrin rəngində də belə sezilərdi. Bəs geyimləriniz? Giyinə nə var ki? Gəncliyin özü gözəldiydi, qızım. Amma onda da görərdin ki, analarımızı yamsılayırdıq. Yazın xanımların çadraları, örpəkləri də al əlvan çiçəkləri xatırladırdı. Başqa fəsillərdə tünd rəngləri sevənlər də yazda ala yaşıla bürünərdi. Gənc qızlar da analarının örpəklərini, nənələrin mücəfərlərini məmnuniyyətlə taxır. Onlardan cürəbəc, əl işlərini toxumağı, yaylıqlara naxış salmağı öyrənərdilər. İşiniz gücünüz yoxmuş valla, Ayşəgül xanım. Küçük xanım, işimiz də vardı, məşğuliyyətimiz də. Hər məhəllədə, muxtarlıqda qadın dərnəkləri vardı. Bizim xanımlar tez-tez ora toplaşar, əl işlərini, mətbəx mərifətlərini paylaşardıq. Üstəlik ehtiyacı olanları da unutmazdım. Ailə başçısını itirən, xəstəliyə düçar olan xanımlara köməyimizi əsirgəməzdik. İndi bunun üçün Qızılay var da. Ay canım, biz öz insanlığımızı yerinə yetirərdik. Dövlət də öz vəzifəsini. Sonra da bəzənib düzənib şeir, söz, musiqi məclisləri qurardıq. Yaxşı, bəs dedəm, yəni babam necə baxırdı bu məsələyə? Bugün bu qonşuda, sabah o qonşudakı məclislərə. Çox gözəl. Bizim vaxtımızda ailənin rəisi həqiqətən kişilər idi. Və bununla onlar üzərlərinə böyük məsuliyyət götürmüş olurdular. Bilirdilər ki, hər anlamda bu ailənin, xanımın, çoluq çocuğun hər sarıdan ehtiyaclarını onlar ödəyəcəklər. Xanımlar da ərlərinin, ailələrinin köləsi, qulu deyil, eşdi, ömür gün yoldaşı, hər qayğısını çəkən, başını dik tutduran tacıdır. Bəh, bəh, əsil dövran sürübsüz ki. Əlbəttə, qadın evdə də, bir məclisdə də, çöldə də sadə, gözə gəlimli, gözəl, səliqəli geyinər, bərbəzəyindən qalmazdı. Ondakı kişilər də nə zavallı, nə də kazinolarda keflənib özgələrin artığına tamah salmazdı. Hə, ən əsası, nə qadın qaşqarala nə qədər müsafirlikdə, gəzintidə tək qalmazdı, nə də kişi işdən çıxıb dostlarla kef məclislərinə üz tutmazdı. Evin bir düzəni, kuralı olardı. Səhər qəhvaltısı və şam yeməyi hamının bir süfrə başına toplaşdığı mühüm ritualdı. Nənəcan, indi hardadır dediyin kurallara vaxt, imkan, iş, güc, dərs, toplantı? Hər harda nə tapır, onu da yeyir. Hamınız əcnəbilərə oxşamaq dərdindəsiz. İndi fransızca oxumaq, gündə bir moda geyinmək, geyimləri yaşa görə ayırd etmək dəbdədir. İnsanlar hər şeydən asidir, hər şeydən. Münasibətlər soyuyub, incə duyğular, nəcib hisslər elə bilib itib gedib. Bunun yerini isə boş təkəbbür, mənasız iddialar alıb. Ay mənim incə ruhlu kübar nənəm, Ayşəgül xatun, sən bizi heç elədin ki lap. Hamısı Avropalaşma xəstəliyinin işləridir. Bilmirəm bu nə mərəzdir. Vəba kimi yayılıb cəmaatın canına. Üzlərdən təbəssümü, dudaqlardan xoş sözü, gülüşü silib. Qadınların ətəkləri kimi ömürləri də qısa, mənasız olub. Başlarının örtüyü açılıb, bəlası artıb. Əllərinin nar çiçəyi kimi hənası gedib, yerinə nə gəlib? Nə gələcəkdi ki? Əşyalarımızı, geyimlərimizi, adətlərimizi dəyişsəydi nə vardı ki? O bizim ruhumuzu, əxlaqımızı da dəyişməkdədir. Belə getsə, hər kəs yabancı,
saxta təqliçiyə dönüşəcək. Nənələrin ən qiymətlisi. Hə, nə oldu? Qadın səadətindən siyasətə mi keçdin? Biz nədən danışırdıq? Sən gör söhbəti hardan hara gətirdin? Mənim dəyərli ilk nurum. Mən tam da o sənin oxuduğun kitabdakı talihsiz türk qadınları fikrinin uydurma, yapma olduğunu güya can yananlıqla yazılan, amma Avropalıların bir siyaset oyunu olduğundan bəhs eləyirəm. Yaşımın 97-ni haqlamasına baxma, huşum başım yerindədir. Ay şirin nənəm mənim, bilməz miyim? Sənin ruhun da, huşun da çox cavandı. Bilirsən mi niyə? Çünki biz öz ayaqları üstə möhkəm dayanan, milli kimliyi, mədəniyyəti ilə fəxr eləyən, ətrafdakılara sevgi bəxş eləməyi bacaran, şübhə ilə baxmayan, xəbizlikdən uzaq, xoşgörülü bir nəslin insanlarıyıq. Biz dünyada səadətin nə demək olduğunu bilən və yaşayanlarıq. Türk qadını olmaq xoşbəxtliyin özü deməkdir məncə. Bəlkə də. Amma o da var ki, səadət xoşbəxtlik anlayışı özü bugünün pəncərəsindən baxanda tam mənzərəsi ilə görünmür. İlknur xanım, sizə də qəhvə gətirimmi? Böyük qızdır. Öz qəhvəsini özü süzə bilər. Ayşəgül xanım necə buyurursa? Böyük nənəyə baharın havası gör necə xoş təsir edib. 41 kərə maşallah. Rəngi rufu açılıb. Hələ bilsən, ilk gənclik illərindən necə şövqlə danışırdı bayaq. Ay canım nənəm, nə danışırdın sən elə gəncliyindən? Hansını deyim? Xatirələr o qədərdi ki. O ilk sevgi məktubunuzdan danışsanız. Aa, belə-belə işlər varmış. Böyük dədəm nə yazmışdı ki o məktubda? Onda mən Nəcib xanımlar lisesinə gedirdim. Hələ heç dədəm nərdə? Aa, belə de. Danış-danış nənəcan. Nə yazırdı gənc aşiqin o məktubda? Nə yazacaq? Gözlərin sarışan ulduzlara, bənizin ay parçasına bənziyir. Ax, ax, ax. Sən bir təsvirlərə bax, zavallı türk qadını. Siz də inanırdınız o sözlərə, hə, nənəcan? Xoş söz qəlbə əlac kimidir. Amma bizim zəmanənin qızları hər havaya uymazdı. Uslu durub ana-baba sözü dinlərdi. O gözəl günləri, gəncliyimizi xatırladım yenə. Sizin gəncliyinizin... O günlərinizin bizimkilərdən fərqi nə idi ki, canım nənə? Onda indidən gözəl nə ola bilərdi ki? Hər şey gözəldi. Ən başlıcası isə ruhumuz gözəldi. Bir gülə çiçəyə baxıb, xoşbəxt olmağı bacarırdıq. Qohum-qonşuda nişan düyün olanda bizim ürəyimizdə toy bayram olardı. İlk məktəbə getdiyimiz gün, ilk dəfə böyük xanımlar kimi örtülü elçilərin qarşısına çıxdığımız nişan günü əllərimiz həyəcandan titriyə-titriyə köpüklü qəhvə hazırlamağımız. Sonra sadə bir düyündə ya da surma qavalla ər evinə köçməyimiz. İlk körpəmizi doğurmağımız, bütün bunların hər biri hamılıqla sevincə səbəb olan ayinlər, məclislərlə qeyd olunardı. Məncə heç nə dəyişməyib. İndi də insanlar bir-birinin dəvətində məmnuniyyətlə iştirak eləyir. Hə, bax, iş də ondadır. Ondakı səmimiyyətdə. Dəvət gözləmədən bir-birinin sevincinə də, kədərinə də şərik olmaqda. Məclislərdə qeybət, söhbət, dedikodu yerinə hərə öz məharətini göstərərdi. Kimi şeir, bayatı deyər. Kimi əlinin mərifətini,
şirniyatları sergileyerdi. Daha neler? Sergiler, reksler birbirini əvəz edər. Ürək dolusu şənlənərdi. Ayşegül xanım, onda nə televizyon, nə də başqa əyləncə yox idi. Fəsillər ki, həmən fəsillərdi. Bax, biz fəsillərin gəlişinə də fərəhlənməyi bacarırdıq. Hər mövsümün bayramını özünə xas adət və ayinlərlə keçirərdik. Yadımdadır. Xıdır əlləsdə gül ağacının dibinə arzularımızı yazıb bastırırdıq. Nişanlı qızlar, təzə gəlinlər də bizə qoşulardı. Hər bir diləkçə yazırdı. Xızır Nəbiyə, kimin arzusu Çin olacaqsa səhərsi yazdığını yerində görməzdi. Biz təbiyyətdən güc alırdıq, o bizdən. Onunla ahənruba idik. Yaz gəldi mi? Bu çöl çəməndə qız gəlinin gülüşü, qəhqəsi, quşların səsinə, civiltisinə qarışırdı. Çöldə çəməndə neynirdiniz ki? Gül çiçək əkirdiniz ya əkin biçinə gedirdiniz? Ay mənim şirin nəvə, təbiyyətdən gündüşəm balam. Gül çiçəyi təbiyyət özü bizim üçün yetişdirirdi qoynunda. Biz onların dilini anlamağa, dərdə dəva gülləri, otları dərib dəstələməyə gedirdik. Ax, sən nə biləsən ki, biz həm də taleyimizi, bir illik yorumunu, diktəsini oxuyurduq orada o güllərin, çəmənlərin içində. Axı, necə, ay nənə, bunu necə bacarırdınız? Mənim balam, bu alaqaranlıq otaqlara qapanıb bütün günü ancaq kitablarla söhbət edeyim. Təbiyyətdən gen düşməsən, o dili öyrənmək o qədər də çətin deyil. Biz də böyüklərdən, nənələrimizdən, analarımızdan öyrənib bilmişik. Nəyi? Nəyi olacaq? Ən başlıcası inamam. İnsan inandı mı, arzularının gerçək olması da asanlaşır. Nənəcan, bu necə asanlaşa bilər ki? Misal üçün, mayda çəmənlər xonça tutanda, quşlarla bərabər al əlvan, kələbəylərin də məkanı olur o gülüzar. Bu vaxtlar hər ürəyində bir niyyət tutub bir gül koluna yaxınlaşırdı. O kolun güllərinə qonan kələbəyin rəngi ilə arzusunun, diləyinin yerinə yetib yetməyəcəyini bilərdi. Gülə sarı və qara kəpənəyin qonmağından otdan qorxan kimi ehtiyat edərdik. Həyəcanla ağ və çəyrayı kələbəylərin yolunu gözləyirdik. Nədən Ayşəgün xanım? Çünki hər rəngdəki kələbəyin öz mənası vardı. Ah kələbək, səadətə, uğura. Çəhrayı kələbək, xoş, gözəl səhhət və bolluğa. Sarı, dərd və xəstəliyə. Qara kələbək isə matəm və faciə işarə edirdi. Bir də görərdi quşlar kimi, kələbəklər də qatarlandı. Elə kələbəklərin qatarlanıb gəlməsinin də ayrıca bir mənası var. Ah, kələbəklər qatarlandısa, bu zənginliyi gətirər. Çəhrayı da bolluqdan, səadətdən soraq verir. Aman bu sarı kələbəklərin sürüsündən. Niyə ki, nənə? Qıtlığın sorağın gətirərdi. Qaradakı ölüm. Ey, nənəcan, gör nələrə inanırsız. O ki, qaldı qırmızı kələbəklərə. O da yəqin xeyir xəbərə yozulub. Yox, ay bala, yox. Nadir rastlanan qırmızı kələbək sürüsü müharibədən soraq verər. Ah, nənəcan, yenə də siyasət. İlki nurum, indi sən de görüm. Sonuncu dəfə gənclərlə çölə çəmənə gəzintiyə nə zaman çıxıbsan? Ya gül çiçəkdən çələng hördüyünü xatırlayırmısan? Kələbəklərin uçuşunu seyr etdiyin necə? Yadına gəlir mi? Deyək ki, seyr elədim. Bundan kimə nə fayda? Ayşəgül nənəm, sən də lütfən bir misal çək görək. O kəpənəklərlə, güllərlə bağlı yorumlarınızın düz çıxdığını görübsüz?
O kadar bilirim. Sizin nesil için benim söylediğim boş bir inançtı. Belki de nağıldı. Ama o vaxt biz gördüklerimizi evde büyüklerle paylaşardık. Hanımlar erlerini, atalarını, oğullarını haberdar ederdi. Çok da faydası olardı ki bu inancıların. Sizin emelli başlı müneccimliğiniz önce görmeniz varmış ki. Sen zarafat eyle. Təbiyyətdən gözəl müneccim mi var? O göydeki kehkeşa, aylı ulduzlu sema qədər yerdə, bu torpağın üstündə yetişən, uçan, qaçan, hər nə varsa, hər birinin öz dili var. Dilindən anlayana minnət. Nənəcan, yorulmuşsansa keçə içəri. Bağçada sənə soyuq olar. Hava da sərinlədi. Yaz küləydi. Heç nə olmaz. Bir əsim əsib keçər. Ağaclara sığal çəkir. Çiçəklərin açdırır. Nənəcan, əgər doğrudan da sənin dediyin kimi bizim qadınlar 80-100 il əvvəl belə xoşbəxt idilərsə, qayğısız idilərsə, onda bu inqilablar, misal üçün elə məşrutə inqilabı nəyə lazım idi? Bax, indi görürsən, yenə dünya qadınları kişilərlə yarışır. Təkcə kübar zəngin ailələrinin qızları deyil, xanımları deyil, hər kəs oxuyur. Ay bala, mən xanımların oxuyub elmli olmasının əleyhinə deyiləm ki. Əksinə, anaları savadlı olan ölkələrin övladları alim olar, kamil olar, qeyrətli olar. Sadəcə, biraz ifrata varılmaya. Yəni, xanımlar kişilərlə bəhsə girib zərifliyindən, qadınlığından vazgeçməsin, kişiləşməsin. Yaxşı nənə, bəs onda niyə deyirlər ki, filankəs kişi kimi qadındır? Yanlışdır, çox yanlış. Qadın, qadın kimi gözəl, ləyaqətli olar. Kişi də kişi kimi, yoxsa indikilər. Kişilərin işlərini, sənətlərini, hüquqlarını, davranışlarını bölüşməklə, əslində özləri də bilmədən öz zərif çiyinlərini yükləyir, kişilərin yükünü azaldırlar. Nənə, nə anlamdasa, bəlkə də haqlısan. Fəqət etiraf elə ki, millətin tərəqqisi üçün qadın qayğısızlığından vazgeçsə də cəmiyyətdə söz sahibi oldu. Sənəti, peşəsi, əməyi ilə xalqının sabahına yarmağı bacardı. İlknur xanım. Bəli. Təmiz hava xoş təsir elədi. Bütün gecəni yatmayan böyük xanım uyudu deyəsən. Hə, bir zəhmət içəridə mənim şalımı da ver ki, nənəm soyuqlamasın. Mənim dünya yorğunu Ayşəgül nənəm. Sən bu həyatın, təbiətin gözəl tərəfini o nurdan düşən gözlərinlə necə də görə bilirsən? Bizsə bambaşqa özəllikdə arayırıq bu dünyanı. Yadımdadır, o inqilab günlərində necə də coşğuluyduq. Mitinglər, konfranslar, təntənəli mərasimlər, pafoslu çıxışlar, gürültülü alqışlar. Teatr, konsert salonlarında da belə tədbirlər keçirilirdi. Sonra nə oldu? Düz deyirsən, qayğımız artdı. Böyük türk qadını heç vaxt nə hüsnünü, nə də zəkasını başqalarından almayıb. İndi biz nədən Avropalı qadınlara bənzəmək istəyirik? Onlar kimi yalnız səhnədə parlamaq, pərəstişkarlar qazanmaq istəyirik? Ah, yenə o kələbəyli vadidəydik. Nənəcan, sən burada gözəlcə uyumuşdun. Nə vadisi, nə kələbəyi. Öyləmi? Nə gözəl yuxuydu. Amma mənim çiçəyimin üstünə heç bir kələbəy qonmadı. Ora bax, nənəcan. Deyəsən axı yuxundakı kəpənəklər qatarlanıb bizim bağçaya gəlib. Doğrudan? Onda gəl niyyət tutaq. Görək hansımıza doğru gələcəklər. Görək də, o əski türk qadınlarının inancları bugün nə işə yarayacaq? Açığı bu yaz kəpənəklərə heç rast gəlməmişəm. Onda niyyətini tut. Özüm üçün deyil,
Bütün özüm kimi Türk genç kızları, hanımları onların taliyi için tuturam. Bax, eyvana bitişik kızıl gül kolu. Oya sənin olsun, çöl qapısına yaxın olansa mənim olsun. Olsun nənəcan, olsun. Yum gözlərini, ürəkdən istə, istə ki sizə saadet sorağı kələbəyim xeyir müjdəsi versin. Nənəcan, bu nədir? Nə oldu? Mənim qızıl gülümün üstündəki o ağ kəpənəkləri görürsən? Çox şükür, şükür kəramətinə. Nə gözəl. Həqiqətən də çox gözəldir. Elə bil incə qanadlarını çaldıqca ürəyimin bütün sıxıntısı gedir. Bəs nə vermişdin? Hələ il boyu o sevinci, saadəti yaşayanda mənə rəhmət oxuyarsan. Nə rəhmət ay nənə? Hələ 100 yaşını da qeyd edəcək. Yaxşı, yaxşı görə. Diriyə də rəhmət düşür. Baxsana, mənim gülümün də üstündə nəsə uçuşur. Amma rəngini ayırt eləyə bilmirəm. Gör, ağdır mı? Ay nənə, heç mən də yaxşı görə bilmirəm. Gör, ha, sizin keçmişdən qalma bu batil inanclarınız bugünün elminə, idrakına, həqiqətinə qalib gəlir. Amma hər halda maraqlıdır. Demədin axı, o kələbək nə rəydədir? Deyəsən sarıdır, qapqarada xalları var. Doğrudan, qara xallar. Ümidli xəstəlikdi. Yəni xəstəliyimə nəsə bir əlac tapıla bilər. Səndə nə xəstəliyi var ki? Maşallah, həyat eşqi ilə dop dolusan. O bizi, xəstə xal zəyif. Sizə gələn mənə gəlsin, balam mənim, canımsan. İntihası bu həyatın qədrini bilin. Gülümsəyin, əssalam. Gülümsəyin ki, o da sizə gülümsəsin. Ay qızım, o kələbək necə dövrə vurur mənim gülümün başında? Hə, ora bax, elə bil fırfıradır. Özü də qapqara. Bəs deyirdin gözüm seçmir Ayşegül xatun. Deyəsən axı doğrudan da qaradı o kəpənək. Yox, yox, ola bilməz. Gözümüzə görünür. Bəs o bayaqki bəzəkli kəpənək hara getdi? Nənəcan, o qara deyil, qara xallıdır. Baxsana. Nənə, nənəcan, nənə. Nə olub? Açsana gözlərini, Ayşegülüm, canım nənəm. İlknur xanım, sakit olun. Can bəsər olar. Bir baxın necə gülümsəyir. Elə bil şirin yuxuya girib. Nənə, canım nənə, sən mənim gözümü açıb bu baharı, təbiəti, bu gözəllikləri görməyi öyrətdin. Öz gözlərini nədən qapadın axı? Oyan, oyan, nə olursun oyan. Nəbzi vurur, nəbzin vurur nənəcan, oyan. Ah, keşke bu müthiş inancı olmasaydı. Elə onun üçün belə xoşbəxt gülümsəyir məncə. Sizinlə dünəniniz arasında incə bir körpü qurub köçdü dünyadan. Ah, mənim kübar nənəm, sənə oxşamağı çox istərdim. Keşke bacarsam. Siz radyo teatrında tanınmış Türk yazarı Ömer Seyfəddinin Bahar və Kələbəklər hekayəsi əsasında radyo tamaşanı dinlədiniz. İştirak edirdilər nənə Nəsibə Eldarova, nəvə Şəmsiyə Fərhad qızı, mürəbbiyə Ofeliya Sabir qızı. Hekayəni radyo üçün Şəfəq Əlixanlı səhnələşdirdi. Rejissor Leyla Qarayevadır.